Murad, Xanım, Nihan, Əsgərxan, Uğur Bayramov, Hüseyin, Orxan, Akif, Həsənəli, Xədicə, bir də Rübab. Siz KSG yazdınız da, düzdür? KSG-ni diqqətlə oxuduğunuza əminsiniz? Amma məncə əmin deyilmişsiniz. Çünki yəni belə nəticə yoxdur, yəni həqiqətən. Neçə uşaqsınız? 2, 4, 6, 8, 10, 11. 11 uşaq da bu cür nəticə həqiqətən çox yaxşıdır. Hamınız 100 almısınız. Adlarını çəkdiyim uşaqlar. Alqışlayın. Nə oldu? Üzləriniz asılmışdı. 100 almısınız. Həqiqətən təbrik eləyirəm sizi.